Qubada 1-ci Qarabağ savaşında və vətən müharibəsində şəhid olan media nümayəndələrinin xatirəsi əbədləşdirilir. Bu məqsədlə ölkəmizdə ilk dəfə olaraq məhz Qubada Şəhid Jurnalistlər Parkının inşasına başlanılıb. Artıq bir neçə gün öncə parkın tikintisinə start verilib. Quba rayon icra hakimiyyətinin təşəbbüsü ilə yaradılan park şəhərin Yusif Qasımov küçəsində inşa olunur. Yeni park 2000 kvadrat metrə yaxın ərazini əhatə edəcək. Parkda Əbdə kompleksi və erməni terrorunun qurbanı olan media nümayəndələrinin xatirə lövhələri yaradılacaq. Həmçinin yaşıllıq zolaqları salınacaq, söhbətgahlar tikiləcək və müasir işıqlandırma sistemi qurulacaq. Parkın layihələndirmə işlərinə peşəkar memar və dizaynerlər cəlb olunub. Bildiyiniz kimi bütün dünyada müharibələr zamanı media nümayəndələrinə və həkim xilas edicilərə heç vaxtı güllə və yaxud bomba və yaxud mina qoyulmur, atılmır. Ancaq mənfur düşmənlərimiz bu qaydalara heç cür icra eləmirlər bu qaydaları. Ona görə də biz belə düşündük ki, bu Şəhid Jurnalistlər Parkını yaratmaqda məqsədimiz oldu ki, gələcək nəsillərimiz də görsün ki, mənfur düşmənlərimiz nə cür insanlıqdan kənar hərəkət edirlər. Yəni, ümumilikdə 1-ci və 2-ci Qarabağ müharibəsində şəhid olmuş bütün media mənsublarının xatirəsini əbədiləşdirəcəyik burada. Sağlam medianın inkişafında həmişə dövlət dəstəyini verib və bu da bir növ o həmin dəstəyin bir hissəsidir. Şəhid Jurnalistlər Parkının inşasını yerli media nümayəndələri də yüksək qiymətləndirirlər. Onlar hesab edir ki, bu təşəbbüs dövlətin jurnalistlərə verdiyi dəyərin bir nümunəsidir. Şəhid media nümayəndələrinin adını daşıyacaq bu park əlbəttə ki, hər bir media nümayəndəsini qürurlandırır. Bu bizim tariximizdir, bu bizim şanlı tariximizdir, bu bizim gələcək nəsillərin jurnalistlərimiz barədə. Şəhid jurnalistlərimiz, qəhrəman jurnalistlərimiz, media nümayəndələrimiz barədə məlumatlı olması deməkdir. Biz bilirik ki, Qubada soyqırım memorial kompleksi də hal-hazırda var və hesab edirəm ki, hazırda inşası başlanılan bu parkda erməni terrorunun qurbanı olan media nümayəndələrinin, onların xatirələrinin əbədi yaşamasına xidmət eləyəcək. Şəhid olmuş media işçilərinin xəbəri mənim işləndə çox ağır hisslər keçirdim. Bir media işçisi mənə çox təsir edir ki, bu jurnalist mənim təhlükəlidir. Yani biz təhlükəlidir, mənim əlimdən fotoaparatdan başqa heç bir şey yoxdur. Ancaq bu düşmənlər dinc əhaliyə də belə qəsd edirlər. İndi bu dəqiqə bu vəziyyəti gördüm, eşitdim ki, park salındır. O vaxt nə qədər kədərlənmişdim də, 2 qat, 3 qat sevinirəm ki, bu media işçilərinin adı da park salındır. Parkın istifadəyə verilməsini yerli sakinlər də səbirsizliklə gözləyir. Onlar bildirir ki, vaxtı ilə bu ərazidə mövcud olan parkın əsaslı təmirə ehtiyacı vardı. Həm istirahət məkanının yenidən qurulacağı xəbəri, həm də parkın şəhid jurnalistlərin adını daşıyacağı onlar üçün də sevindirici hadisədir. Bu parkın əsas da müsbət xüsusiyyətlərindən biri olacaq ki, bu şəhid jurnalistlərin adını daşıyacaq. Görün, mənfur düşmən o qədər öz mənfurluğunu göstərir ki, əməllərlə artıq jurnalistlərə də silahında deməli ki, qətlə yetiriblər. Bu həm də gələcək nəsil üçün bir örnəkdir. Neçə-neçə şəhidimiz olub, jurnalist şəhidlərimiz. Hələ son vaxtlar 2 nəfər jurnalistimiz, heç bir günah olmayan insanlar, minadan partlayıb, məsələn, həyatlarını dəyişdilər, şəhid oldular. Təbii ki, bu bizim ürəyimiz ağrıdır. Heç olmasa, əvəzində onların abidəsini yad eləmək üçün, xatırlamaq üçün belə tikililərin də, belə parkların da salınmasına çox böyük ehtiyac var. Şəhid Jurnalistlər Parkının 22 iyul Milli Mətbuat Günü ərəfəsində istifadəyə verilməsi nəzərdə tutulub. Qeyd edək ki, son 4 ildə bu Qubada inşa olunan sayca 5-ci parkdır. Bundan öncə rayonda Gənclər, 28 May, Zərdabi və Türkiyə-Azərbaycan Qardaşlıq Parkı istifadəyə verilib.